Salam dostlar, bu video dərsimizdə Microsoft Access 2010 proqramı haqqında ümumi anlayışlara baxacaq. Yəni, proqram haqqında ümumi məlumat əldə etməyə çalışacaq. Eyni zamanda proqramla işləmə qaydalarına, proqramın imkanlarına birlikdə nəzər salacaq. Beləliklə, dərsimizə başlayaq. Access proqramının nə üçün istifadə olunduğunu, hansı formada bir proqram olduğunu görmək üçün əvvəlcə iş masamızda əvvəlcədən hazırlanmış olan Access cədvəlini nəzərdən keçirək. Gördüyünüz kimi Access proqramının pəncərəsinin sol hissəsində bütün Access obyektləri adında panel yerləşir. Bu hissədə Access proqramının obyektləri mövcuddur. Biz burada yerləşən cədvəllərimizdən hər hansı birinin üstünə mausun sol düyməsi ilə 2 qat vursaq, cədvəlimiz açılmış olacaq. Gördüyünüz kimi, bizə tələbələr adlı bir cədvəl hal-hazırda göstərilir və burada tələbələrin adı, soyadı, universitet, neçənci kursda olduğu, aldığı təqaüdün miqdarı və s. məlumatlar göstərilib. Access cədvəli verilənlərlə sürətli şəkildə işləməyə, onların üzərində müxtəlif filtrləmə əməliyyatları aparmağa imkan verir. Bəs Access proqramında bu formada cədvəli yaratmaq üçün hansı əməliyyatlar aracılığından istifadə etmək lazımdır? Bu məsələni aydınlaşdırmaq məqsədi ilə yeni bir Access faylı yaradaq. Bunun üçün həmiş olduğu kimi Start menyudan Access proqramını çağıraq. Gördüyünüz kimi Access proqramının ilkin açılış forması əvvəl baxdığımız digər proqramlardan kifayət qədər fərqlidir. Proqramı çağırdığımız zaman başlıq sətrində Microsoft Access proqramın adı göstərilir. Yenə idarə etmə düymələri, sürətli cəld müraciət paneli öz yerindədir. Ancaq gördüyünüz kimi fayl düyməsi hal-hazırda aktiv vəziyyətdə bizə göstərilir. Təbii ki, burada da Home, Create və digər lent başlıqlarımız da mövcuddur. Ancaq hal-hazırda burada olan bütün əmrlər demək olar ki, hamısı passivdir. Biz əvvəlcə fayl düyməsinin əmrlərindən istifadə etməklə yeni bir database, yəni verilənlər bazası yaratmalıyıq. Bunun üçün blank database düyməsi seçilir, daha sonra isə create düyməsindən istifadə edilir. Gördüyünüz kimi, file name hissəsində avtomatik olaraq proqram tərəfindən verilən ad database 1 yazılıb və aşağı hissədə isə həmin sənədin harada yaradılacağı göstərilib. Yəni, biz hal-hazırda create düyməsini vursaq, avtomatik olaraq dokumentlər qovluğunun içində database 1 adlı, verilənlər bazası 1 adlı yeni access faylı yaranmış olacaq. Əgər biz yaradacağımız faylın adını və yaxud yerini dəyişmək istəyiriksə, bu zaman gördüyünüz qovluq işarəsindən istifadə edə bilərik. Belə ki, mausun sol düyməsi vasitəsilə qovluq üzərində vururuq və onun yerləşəcəyi yeri təyin edirik. Eyni zamanda faylımızın adını da file name hissəsindən dəyişə bilərik. Məsələn, bu faylımızın adı Dərs, MS Access 2010 olsun. Bundan sonra OK düyməsini sıxırıq. Gördüyünüz kimi desktop iş masası olaraq faylımızın yeri dəyişdirildi və file name hissəsində Dərs MS Access 2010 yazısını görürük. Onu da qeyd etmək lazımdır ki, Access proqramında hazırlanmış faylların standart ad genişlənməsi ACC DB şəklində təyin edilir. Və artıq biz create düyməsini sıxmaqla faylımızı yarada bilərik. Gördüyünüz kimi artıq qarşımızda sadə bir cədvəl forması mövcuddur. Ancaq adətən bu cədvəl forması ilə işləmirik. Cədvəl formasını X düyməsini vurmaqla bağlayırıq və özümüz sıfırdan cədvəli yaratmağa çalışırıq. İndi ümumiyyətlə faylımızı bağlasaq, görərik ki, iş masasında bizim Dərs MS Access 2010 adlı faylımız mövcuddur. Yenidən həmin fayl üzərində mausun sol düyməsini 2 qat sıxsaq, faylımız ekranda açılmış olacaq. Access proqramında cədvəllər bizə hazır şəkildə verilmir. Ona görə də cədvəllər üzərində işləmək, yəni ilk öncə cədvəli yaratmaq lazımdır. Bunun üçün Create Lent başlığının Lent tabının Tables cədvəllər Lent qrupundan istifadə edirik. Gördüyünüz kimi burada Table Design adlı düyməmiz mövcuddur. Bu düymənin üzərinə vurduğumuz zaman ekranda cədvəli yaratmaq üçün xüsusi bir görünüş rejimi, Design View görünüş rejimi aktivləşir. Bundan sonra biz cədvəlimizi yarada bilərik. Əvvəl
baxdığımız cədvəli gözdən keçirsək, burada kod, ad, soyad, universitet, kurs və s. məlumatlar əks olunub. İndi tamamilə buna oxşar bir cədvəl forması yaratmağa çalışaq. Gördüyünüz kimi, burada bizim qarşımızda 3 müxtəlif sahə əks etdirilib. Birinci hissə sahənin adı hissəsidir, ikinci hissədə sahənin tipini qeyd edirik və üçüncü hissədə sahə haqqında hər hansı məlumatlar əlavə edə bilərik. Biz əvvəlcə kod və yaxud sıra nömrəsi əlavə edək, yəni cədvəlimizə daxil edəcəyimiz hər bir tələbə üçün özünə məxsus bir kodun olmasını istəyirik. Bunun sıra nömrəsi, kod və hər hansı başqa bir şəkildə yazmaq olar. Biz sıra nömrəsi şəklində qeyd edək. Tab düyməsi və yaxud mausun göstəricisi vasitəsilə data tip, verilənin tipi hissəsinə keçə bilərik. Access proqramında çoxsaylı müxtəlif verilənlərin tipi mövcuddur. Mətin, yaddaş, nambə və s. kimi. Biz bu verilən tiplərinə cədvəl içində bir-bir nəzər salacaq. Sıra nömrəsinin avtomatik olaraq təyin edilməsini istəyiriksə, avtonambə sahə tipini seçirik. Bu bizə nə verəcək? Tutaq ki, bizim cədvəlimizdə 30 nəfər tələbənin adı var. Növbəti tələbəni biz cədvələ daxil edən zaman onun sıra nömrəsi avtomatik olaraq 31 şəklində təyin ediləcək. Yenə növbəti hissəyə keçək və bu hissədə tələbənin adının qeyd edək. Tələbənin adını qeyd etmək üçün text sahə tipindən istifadə edirik. Yadda saxlamaq lazımdır ki, text sahə tipində ən çox 255 simvoldan istifadə edilə bilər. Təbii ki, biz bu simvolların sayını azalda bilərik. Məsələn, biz fikirləşirik ki, tələbənin adında adətən 30-dan çox simvol olmayacaq. Yəni, 255-i silib onun əvəzindən daha kiçik bir rəqəm yazmaq olar. Daha sonra soyad hissəsini qeyd edirik. Burada da text mətin sahə tipini seçirik. İndi isə tələbənin oxuduğu universitetin adını yazmaq üçün xüsusi digər bir sahəni tətbiq edək. Universitet. Yenə mətin sahə tipi seçirik. Universitetin adları da qısa olduğuna görə, yəni biz, məsələn, Azərbaycan Dövlət Pedagoji Universiteti uzun yazmaq əvəzinə onun qısaldılmış versiyasını yazacaq. Burada da 10 simvolluq bir məhdudiyyət tətbiq edə bilərik. Daha sonra tələbənin neçənci kursda oxuduğunu qeyd edək. Bura sahə tipi olaraq nambə, yəni ədəd tipli verilən seçməliyik. Növbəti hissədə tələbənin aldığı təqaüdün miqdarını qeyd edirik və bu sahə üçün uyğun tip, currency, pul vahidi olacaq. Daha sonra tutaq ki, bizə tələbə haqqında ümumi məlumat, məsələn, hansı şəhərdə doğulub, hansı orta məktəb bitirib və s. kimi məlumatlar lazımdır. Bunu haqqında başlığı ilə qeyd edirik və əvvəl də qeyd etdiyimiz kimi təbii ki, burada text sahə tipi seçilə bilər, ancaq text sahə tipində məhdudiyyət mövcuddur, yəni bu sahə tipində ən çox 255 simvoldan istifadə edilə bilər. Əgər biz 255-dən daha çox simvoldan istifadə edəcəksə, bu zaman memo yaddaş sahə tipindən istifadə edə bilərik. Yəni memo sahə tipi daha çox simvoldan istifadə etməyə imkan verəcək. Və bizə tələbənin universitetə qəbul tarixi də lazımdır. Qəbul tarixi yazırıq. Buna uyğun sahə tipi date time olacaq. Növbəti hissədə tələbənin əlaçı olub-olmadığını qeyd etməliyik. Bəzi sahələr mövcuddur ki, bu sahələrdə verilən suala iki cavabdan biri, bəli, xeyir, hə, yox, təsdiq, inkar və s. kimi cavablar, yəni iki cavabdan birini vermək tələb olunur. Belə sahə tipləri məntiqi sahə tipləri adlanır və məntiqi sahə tipi aksesdə yes-no olaraq təyin edilir. Tələbənin əlaçı olub-olmaması, yəni burada iki mövcud hal var, tələbə ya əlaçıdır ya da əlaçı deyil. Ona görə yes-no sahə tipindən istifadə edirik. Növbəti hissədə biz hər bir tələbənin cədvəlin daxilində şəklinin olmasını istəyirik. Bunun üçün foto sahə tipindən istifadə edə bilərik. Məsələn, biz hər bir tələbə üçün cədvələ 3-4 ölçülü fotoşəkil əlavə etmək istəyirik. Bu məqsədlə Only Object sahə tipini seçirik. Beləliklə, bu bizim sadə bir cədvəl formamıza misal ola bilər. Onu da qeyd etmək lazımdır ki, sahənin adında, yəni biz bura sıra nömrəsi, ad, soyad, universitet və s. daxil etdik, maksimum 64 simvoldan istifadə etmək olar. Və hər bir
saha tipinin özünə aid də xüsusiyyətləri mövcuddur. Məsələn, əvvəldə qeyd etdiyimiz kimi text saha tipində ən çox 255 simvol istifadə etmək mümkündür. Currency pul vahidi bura əmək haqqı ilə bağlı məlumatlar, pulla bağlı məlumatlar yazılır. Number saha tipində ancaq ədədlər yazılır. Yes, no 2 cavabı olan suallar üçün nəzərdə tutulub və s. Access proqramında vacib olan məsələlərdən biri də ilkin açar anlayışıdır və yaxud açarlı sahə anlayışı. Əvvəl də qeyd etdiyimiz kimi, tələbənin sıra nömrəsi biz tələbənin ad familiyasını daxil etdikcə avtomatik olaraq proqram tərəfindən təyin ediləcək. Yəni, 50 tələbə varsa, növbəti tələbə 51 ilə nömrələnəcək. Əgər biz hər bir tələbənin nömrəsinin özünə aid olmasını, unikal olmasını, toxunulmaz olmasını istəyiriksə, onda sıra nömrəsi hissəsinə açar qoymalıyıq. Məsələn, Əliyev Vəli 31 nömrəli tələbədir və biz istəyirik ki, cədvələ nə qədər tələbə daxil edilsə və yaxud cədvəldən tələbə silinsə, yenə də onun nömrəsi həmişə 31 olaraq qalsın. Bu halda sıra nömrəsini seçirik və ilkin açarı bu sahəyə tətbiq edirik. Açarı tətbiq etmək üçün gördüyünüz düymədən istifadə etmək və yaxud mausun sağ düyməsi ilə açılan kontekst menyudan istifadə etmək olar. Cədvəlimiz hazır olduqdan sonra onu yaddaşa vermək lazımdır. Gördüyünüz kimi ilkin olaraq bizə təklif olunan ad table 1-dir. Əgər biz table 1 yazısının üzərində sağ düyməni vurub save əmrini icra etsək, o zaman save as adlı dialog pəncərəsi açılacaq. Bu hissədən cədvələ istədiyimiz bir adı, məsələn, tələbə adını verib OK düyməsini sıxa bilərik. Onda qeyd etmək lazımdır ki, cədvəlin adında da ən çox 64 simvoldan istifadə edilə bilər. OK düyməsini sıxdıqdan sonra avtomatik olaraq hazırladığımız cədvəl All Access Object bütün access obyektləri sahəsinə düşəcək. Bundan sonra X düyməsini vurmaqla cədvəlimizi bağlaya bilərik. Hazır olan cədvəli iki formada açmaq olar. Əgər cədvəlin üzərində double click etsək, yəni mausun sol düyməsini 2 qat sıxsaq, bu zaman ad, soyad, universitet, kursu, yəni əlavə etdiyimiz sahələr avtomatik olaraq açılmış cədvəl formasında görünəcək. Əgər biz cədvəl üzərində dəyişiklik etmək istəyiriksə, bunun üçün onun üzərində mausun sağ düyməsini vururuq və design view əmrini icra edirik. Nəticədə əvvəlki forma, yəni design forması açılacaq və biz istədiyimiz hər hansı başqa bir sahəni əlavə edə və yaxud lazım olmayan sahələri cədvəldən çıxara bilərik. Ümumiyyətlə, Access proqram pəncərəsinin müxtəlif görünüş formaları mövcuddur. Hal-hazırda aktiv olan görünüş forması datasheet view görünüşüdür. Digər görünüş formalarımızdan biri pivot table view hesabat cədvəli görünüşü, pivot chart view hesabat diaqramı görünüşü və design view design görünüşüdür ki, əvvəl istifadə etdiyimiz görünüş formasıdır. Bu görünüş forması cədvəli yaratmaq üçündür. Artıq biz hazır olan cədvəlimiz üzərində işləyə bilərik. Bəzi hallarda Access proqramında cədvəllərin əlaqələndirilməsindən də istifadə edilir. Tutaq ki, biz universitetlərin siyasını cədvəlimizin tərkibinə daxil etmək istəyirik. Yəni, hər dəfə Azərbaycan Dövlət Pedagoji Universiteti, Bakı Dövlət Universiteti, Azərbaycan Dövlət İqtisad Universiteti və s. yazmaq əvəzinə verilmiş siyahıdan universitetin adını seçmək istəyirik. Bunun üçün cədvəlimizi bağlayırıq, yenə create, yarat, lent başlığına keçirik, table design əmrini icra edirik və açılmış cədvəl hissəsindən yenə ilk öncə kod adlı sahəni daxil edirik. Bura avtonom və sahə tipini seçirik. Növbəti hissədə universitetlər yazırıq və text sahə tipi təyin edirik. Cədvəlimizi save əmri ilə yaddaşa veririk. Və OK düyməsini sıxsaq, cədvəlimiz hazır olacaq. Universitetlər adlı cədvəlimizə daxil oluruq və burada universitetlərin adlarını qısa şəkildə daxil edirik. Hələlik sadəcə bir neçə universiteti daxil edək və X düyməsini vuraq. Gördüyünüz kimi artıq universitetlərimizin adları da mövcuddur. Bu cədvəli bağlayırıq, yenidən tələbələr cədvəlinə qayıdırıq. Buradan sağ düymə ilə və yaxud aşağıdakı görünüş düymələri vasitəsilə design view hissəsinə keçə bilərik. Universitetlər hissəsini seçirik. Gördüyünüz kimi aşağı hissə iki bölmədən ibarətdir. İkinci bölməyə keçsək və buradan list əmrini icra etsək, biz cədvəllər arasında əlaqə yarada bilərik.
Gördüyünüz kimi hal-hazırda iki cədvəlimiz mövcuddur. Tələbə və universitet cədvəlləri. Bu cədvəllər arasında əlaqə yaratmalıyıq. Universitetlər hissəsini seçirik və buradan da universitetlər əmrini qeyd edirik. Əlaqəni yaratdıqdan sonra tələbələr adlı cədvəlimizə daxil olsaq, gördüyünüz kimi universitetləri buradan avtomatik olaraq seçə bilərik. Beləliklə, artıq hazırladığımız cədvələ məlumatları daxil etmək mümkündür. Əvvəlcə adı daxil edirik. Tutsaq ki, Adil. Gördüyünüz kimi adı daxil etdiyimiz zaman avtomatik olaraq sıra nömrəsi 1 kimi təyin edildi. Soyad Vəliyev, universitet. Tutsaq ki, Bakı Dövlət Universiteti, kurs, 4-cü kurs, təqaüd, 75 manat təqaüd alır. Gördüyünüz kimi təqaüd hissəsində karensi pul vahidi seçdiyimizə görə 75 yazıb digər sahəyə keçdiyimiz anda bura manat formatı əlavə edildi. Haqqında hissəsində memo sahə tipi seçmişdik və bura uzun məlumatlar yaza bilərik. Tutaq ki, doğulduğu yer, məsələn, Gəncə şəhəri, bitirdiyi orta məktəb və s. məlumatları bu hissəyə daxil edə bilərik. Qəbul tarixi, kalendarın üzərinə vurmaqla biz qəbul tarixini buradan axtarıb tapa da bilərik. Eyni zamanda klaviaturadan 15.09.2012 şəklində məlumatı bura daxil edə bilərik. Növbət hissəmiz əlaçı, tələbənin əlaçı olub-olmadığını göstərir. Bura mouse vasitəsilə işarə qoysaq, bu onun əlaçı olduğunu, işarə qoymasaq əlaçı olmadığını təsdiqləmiş olacaq. Eyni zamanda probel düyməsi vasitəsilə də bura işarəni qoyub götürə bilərik. Foto 3-4 ölçülü. Bu sahə OLE obyekt sahəsidir və onun üzərində mouse-un sağ düyməsini vurub insert obyekt əmrini icra etməklə kompüterimizin yaddaşında olan şəkillərdən hər hansı birini seçib bura əlavə edə bilərik. Nəticədə gördüyünüz kimi həmin sahəyə şəkil əlavə edilmiş olacaq. Növbəti tələbələrimiz də eyni qaydada cədvəlimizə daxil etməyimiz mümkündür. Əgər cədvəldə olan hər hansı tələbənin şəklinə baxmaq istəyiriksə, bu zaman onun üzərində mausun sol düyməsini 2 qat vurmağımız kifayət olacaq. İndi Access proqramı ilə digər vacib məlumatları nəzərdən keçirmək üçün əvvəldən hazırladığımız cədvəlimizə baxaq. Gördüyünüz kimi, bu bizim əvvəldən hazırladığımız cədvəl formamızdır. Burada müxtəlif sahə tipləri, yəni hal-hazırda hazırladığımız cədvəldə mövcud olan sahə tipləri var. Və Excel proqramından da bizə tanış olan sıralama, filtrləmə əməliyyatlarını burada yerinə yetirə bilərik. Məsələn, biz ancaq cədvəldə Bakı Dövlət Universitetində oxuyan tələbələrin siyahısını görmək istəyirik. Bu zaman filtrləmə vasitəsilə ancaq Bakı Dövlət Universitetində oxuyan tələbələrin ekranda əks etdirilməsini təmin edə bilərik. Cədvələ məlumatlar əsasən iki müxtəlif şəkildə daxil olunur. Bunlardan biri əvvəl baxdığımız klassik formada, yəni ad familiyanın məlumatların bura daxil edilməsi yoldur. Digəri isə formalardan istifadədir. Formalar hissəsinin üzərinə double click etsək, gördüyünüz kimi burada məlumatları daxil etmək üçün xüsusi vərəq əks etdiriləcək və mövcud olan məlumatlar üzərində aşağıdakı düymələr vasitəsilə gəzmək, eyni zamanda yeni məlumatların da buradan daxil etmək mümkündür. İndi burada formaları, sorğuları və hesabatları silək, həmin formaların, sorğuların, hesabatların necə yarandığını gözdən keçirək. Cədvəlimizi X düyməsi ilə bağlayırıq və dəyişiklikləri yadda saxlayırıq. Bundan sonra create hissəsinə daxil oluruq. Əvvəlcə formaların yaradılmasına baxaq. Gördüyünüz kimi burada formalar adlı lent qrupumuz mövcuddur və formaların yaradılmasının ən qısa sadə yolu forma seyirbazından istifadə etməkdir. Forma seyirbazından istifadə etdikdən sonra xüsusi ekranda pəncərə açılacaq. Bu pəncərə hissəsindən istifadə edib hansı məlumatların formada əks etdiriləcəyini göstərə bilərik. Gördüyünüz kimi yuxarıdakı dırnaq işarəsi vasitəsilə biz məlumatları bir-bir sağ tərəfə keçirə bilərik və yaxud iki qoşa dırnaq işarəsi vasitəsilə bütün məlumatları eyni anda sağ hissədə
əks etdirə bilərik. Beləliklə, tələbələr cədvəlimiz haqqında bütün məlumatların forma şəklində verilməsini istəyirik. Bundan sonra next növbəti əmrini icra edirik. Gördüyünüz kimi, sütunlar, sətirlər və digər formalarda hər hansı formalardan birindən istifadə edə bilərik. Hər hansı forma sizə rahatdırsa, həmin formanı seçə bilərsiniz. Bundan sonra next əmrini, daha sonra isə finish əmrini düyməsini sıxırıq. Əgər istəyirsinizsə, cədvəlin adının qabağına, məsələn, formalar sözünü də qeyd edə bilərsiniz. Adda hər hansı başqa bir dəyişiklik də edə bilərsiniz. Finish əmrini icra etdikdən sonra formamız avtomatik olaraq ekranda görünəcək. Cədvəlimizə baxsaq, hal-hazırda sıra nömrələrimiz 13-ə qədər nömrələnib və gördüyünüz kimi Adil Cəfərov, onun haqqında olan məlumatlar və s. ekranda əks etdirilib. Biz 13 nömrəli tələbədən sonraki hissəyə keçsək, gördüyünüz kimi burada nüyə əmri yazılıb. Təbii ki, ad hissəsi, soyad hissəsi, buradan universitetin hər hansı birini seçə bilərik. Kursun nömrəsini, neçənci kursda oxuduğunu, tələbənin neçənci kursda oxuduğunu bu hissəyə daxil edə bilərik və təqaidi bu hissəyə daxil edə bilərik. Bundan sonra növbəti məlumatları da yazmaq olar. Məsələn, Əliyev, Məmməd, Azərbaycan Dövlət Neft Akademiyası, kurs 4-cü kurs, təqaüd 75 manat, haqqında hissəsində hər hansı məlumatlar daxil edirik. Qəbul olduğu tarix 15.09.2012, əlaçı yox. Fotoşəkildə əlavə etmək istəsəz, bu hissədən istifadə edə bilərsiniz. X düyməsini sıxırıq. Bundan sonra cədvəlimizə yenidən daxil olsa, həqiqətən də Əliyev Məmmədin cədvələ əlavə edildiyini görəcək. Yenə cədvəlimizi bağlayıq. Create Lent tabından istifadə etməklə formalardan başqa hesabatlar da yaratmaq mümkündür. Yenə hesabatlar yaratmaq üçün hesabat sehirbazından istifadə edəcək. Gördüyünüz kimi yenə birinci hissədən yuxarı tərəfdən tələbələr adlı cədvəlimizi seçirik. Hesabatda nələrin göstərilməsini istəyirik. Məsələn, mən kodun, adın, soyadın, bir də tələbənin oxuduğu universitetin hesabatda göstərilməsini istəyirəm. Bundan sonra next əmrini icra edirəm. Məndən üstünlük dərəcəsi soruşulur. Tutaq ki, mən göstərilən tələbələrin universitet əsas götürülərək sıralanmasını istəyirəm. Yəni, universitetlərə uyğun olaraq tələbələr mənə göstərilsin. Next əmrindən sonra kod sahəsi, ad və yaxud soyad sahələrindən birini seçirəm. Məsələn, mən kod sahəsi üzrə artan və yaxud azalan istiqamətdə cədvəlin düzülməsini, nizamlanmasını, siyahının nizamlanmasını icra edə bilərəm. Yenə orientasiya hissəsindən portret, vərək və yaxud müxtəlif tiplərdən, layout hissəsindən müxtəlif tiplərdən birini seçərək növbəti etaba keçə bilərəm. Burada yenə tələbələr hissəsinin qarşısına hesabatlar sözünü yazaq ki, formalardan fərqlənsin. Hər şey hazır olduqdan sonra finish əmrini icra edirik. Gördüyünüz kimi, artıq bizim qarşımızda hesabatlar mövcuddur və universitetlər üzrə kod sırası isə artmaya uyğun şəkildə göstərilib. Azərbaycan Dövlət İqtisad Universitetində 3 tələbə, Azərbaycan Dövlət Neft Akademiyasında yenə 3 tələbə, Azərbaycan Dövlət Pedagoji Universitetində 2 tələbə, Bakı Dövlət Universitetində isə 3 tələbə bizim cədvəlimizdə mövcuddur. Yenə X düyməsi ilə buradan çıxa bilərik. Create Lent tabında növbəti bir əmrimiz sorğularla bağlıdır. Yenə sorğu sehirbazından istifadə etməklə sorğuları da yarada bilərik. Müxtəlif tip sorğulardan istifadə etmək mümkündür. Sorğuların yaradılması zamanı yenə bütün məlumatlar və yaxud müəyyən məlumatların əks etdirilməsini təmin etmək olar. Bu dəfə mən kod, ad, soyad, kurs və əlaçı rekvizitlərinin əks etdirilməsini istəyirəm. Beləliklə, avtomatik olaraq tələbələr sorğu göstərildi və finish əmrini icra edirəm. Gördüyünüz kimi, artıq daha kiçik bir cədvəl forması bizim qarşımızda əks olunub. Ümumiyyətlə, sorğuların funksiyası ancaq lazım olan məlumatların əks etdirilməsi ilə daha kiçik cədvəl formalarının hazırlanması deməkdir. Deməli, biz Access proqramının köməyi ilə yeni cədvəllərin yaradılmasını
gözdən keçirdik. Hazırladığımız cədvəllə bağlı formalardan istifadə edilmə qaydalarına baxdıq. Hesabatları və sorğuları hazırladıq. Access proqramı ilə bağlı qarşımıza müxtəlif tip testlər çıxır. Bu testləri düzgün şəkildə cavablandıra bilmək üçün bəzi vacib məsələləri nəzərdən keçirməliyik. Biz hal-hazırda Access proqramının praktiki hissəsinə nəzər saldıq. Ancaq bu praktiki hissə bəzən testlərə cavab vermək üçün bizə kifayət etmir. Ona görə bəzi vacib məsələləri slayt şəklində nəzərdən keçirək. Beləliklə, əvvəlcə MS Access 2010 proqramında verilənlərin tipinə baxaq. Biz əvvəl, yəni mövzumuzun əvvəlində cədvəlləri hazırlayarkən verilənlərin tiplərini nəzərdən keçirmişdik. İndi yenidən həmin tiplərə, sahə tiplərinə və sahə tipləri haqqında açıqlamalara baxaq. Tekst, mətn sahə tipi. Bu sahə tipində ən çox 255 simvol yerləşə bilər və mətn tipli verilənlərin saxlanması üçün nəzərdə tutulub. Memo, yaddaş sahə tipi. Böyük həcmli mətnlər üçün nəzərdə tutulmuş sahə tipidir. Maksimum 65535 simvoldan istifadə etmək burada mümkündür. Number, ədəd tipli verilənlər. Adından da göründüyü kimi, ədəd tipli verilənlərin saxlanması üçün sıra nömrəsinin, bayaq istifadə etdiyimiz, məsələn, tələbənin neçənci kursda oxuduğu və s. kimi məlumatları özündə saxlayan sahə tipidir. Tarix və vaxt. İşçinin işə qəbul tarixi, tələbənin universitetə daxil olma vaxtını və s. bu sahə tipində göstərmək olar. Currency, pul vahidi, əmək haqqını göstərmək üçün nəzərdə tutulub və avtonomiya, sayğac və yaxud avtomatik nömrələmə sahə tipi. Bu sahə tipində əsas məqsəd ondan ibarətdir ki, nömrələr bir-birini izləyəcək. Yəni, əvvəldə qeyd etdiyimiz kimi, əgər sıralama 30-a qədər davam edibsə, növbəti 31-ci, daha sonra 32-ci və s. şəklində davam edəcək. Növbət sahə tipimiz hən yox sahə tipidir. Əgər sualımızın ancaq iki cavabı, məsələn, hən yox, təsdiq, inkar, səhv, düz kimi cavabları mövcuddursa, bu zaman yes-no sahə tipindən istifadə etmək əlverişlidir. Onu da yadda saxlamaq lazımdır ki, yes-no sahə tipi məntiqi sahə tipi adlandırılır. OLE obyekt. Digər proqramlara aid faylların sənədə daxil edilməsi, cədvələ daxil edilməsi üçün nəzərdə tutulur. Məsələn, şəkil, mətin, video kimi müxtəlif faylları OLE obyekt tipli sahələrə əlavə etmək olar. Biz əvvəlki cədvəlimizdə OLE obyekt tipli sahəyə tələbələrin şəkillərini daxil etmişdik. Hiperlink, hiperəlaqə. Word proqramından da bizə tanış olan, əsasən internetə keçid üçün nəzərdə tutulan əlaqə vasitəsidir. Web saytların, e-maillərin daxil edilməsi üçün bu sahə tipindən istifadə edilə bilər. Attachment, əlavə və yaxud qoşma. Bu sahə tipi birdən çox fərqli faylları cədvələ daxil etmək üçün nəzərdə tutulur. Məsələn, biz attachment sahə tipinə əlavə qoşma faylar, bir neçə daha doğrusu qoşma fayl əlavə edə bilərik. Şəkil faylı, mətn faylı, video faylı və s. Hesablama sahə tipi hər hansı hesablamanın nəticəsini özündə əks etdirir və axtarış sehirbazı cədvəl və ya sorğuların nəticəsini özündə əks etdirmək üçün nəzərdə tutulmuş sahə tipidir. İndi isə Access proqramının obyektlərini nəzərdən keçirək. Bu obyektlərdən bəziləri haqqında danışdıq, məsələn, sorğular, formalar haqqında danışdıq. İndi bütün Access obyektlərini bir-bir gözdən keçirək. Cədvəllər. Hər hansı mövzuya aid verilənlər toplusudur. Access proqramının əsas obyektidir, baza verilənlərinin saxlanması üçündür. Çox vaxt elə testlərə də bu formada salırlar. Yəni, Access proqramının ən vacib, ən əsas obyekti cədvəllərdir, digər obyektlər isə törəmi hesab edilir. Sorğular. Verilənlər bazasında müəyyən şərtə cavab verən məlumatların əks etdirilməsi üçün nəzərdə tutulur. Biz videomuzun əvvəlki hissəsində sorğulardan istifadə etdik. Adətən, sorğuların nəticəsi daha kiçik ölçülü cədvəllər olur. Formalar, məlumatların daxil edilməsi və onlara baxış üçün nəzərdə tutulub formalardan da istifadə etdik. Formalardan istifadə etdiyimiz zaman xüsusi görünüş formasına keçmiş oluruq və bu görünüş formasından istifadə edərək daha asan şəkildə məlumatları, işçilər və yaxud tələbələr haqqında olan məlumatları daxil etmək mümkün olur. Hesabatlar, müəyyən edilmiş verilənlərin ekranda əks etdirilməsi və ya çapını təmin edir. Makroslar, test-test istifadə edilən əməliyyatların avtomatlaşdırılması üçün nəzərdə tutulan Access obyektidir. Modullar, bazada köklü dəyişikliklər aparmaq üçün Visual Basic dilində yazılan proqramlar toplusudur. Səhifələr, page.
Lokal və qlobal şəbəkələrdən istifadə etməklə bazaya daxil olmağa və bazanı idarə etməyə, orada müəyyən işlər görməyə imkan verən Access proqramına aid obyektlərdən biridir. Beləliklə, Access proqramı ilə bağlı video dərsimizi yekunlaşdırdıq. Növbəti video dərsimiz şəbəkələr haqqında, qlobal və lokal şəbəkələr haqqında olacaq. Sağ olun.